Buraxılışımızı davam etdiririk. Heydər Əliyev fondunun vitse prezidenti Leyla Əliyeva adından Moskvada dindarlar üçün iftar süfrəsi açılıb, həmçinin Azərbaycan günü də təşkil edilib. Ətraflı Rusiya təmsilçimiz Zakir Musayev xəbər verəcək. Moskvada Pamkolnaya Qara adlanan hissəsində yerləşən məscidin həyətində təşkil olunan iftar səfrəsində müxtəlif millətlərin Rusiyada akkreditə olunmuş səfirliklərinin və Azərbaycan təşkilatlarının nümayəndələri iştirak edirdi. Qonaqlar Hədərəliyev fondu tərəfindən Azərbaycan mədəniyyətini əks etdirən foto sərgisi ilə tanış oldu. Ramazan çadırına gələn qonaqlara Bakı, Amur jurnalları və fondun nəşrləri paylanıldı. Rusiyanın müftülər şurasının sədri müavini Marat Xəzrat Arslanov Rusiyada yaşayan bütün müsəlmanları müqəddəs Ramazan ayının başlanması münasibəti ilə təbrik etdi. Müftü çıxışında həmçinin Azərbaycan-Rusiya əlaqələrinin yüksələn templə inkişaf etdiyindən Heydər Əliyev Fondunun təşkil etdiyi xeyriyyəçilik axsalarından söz açdı. Qeyd olundu ki, artıq 12 ildir Moskvada Ramazan çadırı qurulur və hər il burada Fondun vitse-prezidenti Leyla Əliyeva adından pindarlar üçün iftar səfrəsi təşkil olunur. Marad Xəzrət Arslanov dedi ki, iftar səfrəsinin təşkilinə görə Moskva müsəlmanları ruhani idarəsi adından Heydər Əliyev Fondunun vitse-prezidenti Leyla Əliyevaya xatirə hədiyyəsi təqdim olunur. Tədbirdə müqəddəs Qurani-Kərimdən surələr və iftar duası oxundu. Qonaqlara Azərbaycan mətbəxinin ləzzət nümunələri təqdim edildi. Heydər Əliyev fondunun dəstəyi ilə hazırlamış Azərbaycan haqqında video çaxda qonaqların xüsusi marağına səbəb oldu. Qeyd edək ki, Rusiya Müftülər Şurasının və Moskva hökumətinin nümayəndələrinin də təmsil olunduğu iftar süfrəsində 700-dən çox qonaq iştirak edirdi. Zakir Musayev Səfərsəfərov, Azərbaycan televiziyasının Rusiya bürosu, Moskva.